2008-ci ildən 2018-ci ilə qədər nikah və boşanmaların statistikası açıqlanıb. Qorxunç statistika demək olar buna, çünki 2008-ci ildə nikahlara nisbətən boşanmaların sayı 10%-dən aşağı idisə, indi nikahların sayı ilə boşanmaların sayında miqyas 25%-ə qədər yüksəlib. Yəni, hər 4 nikaha bir boşanma hadisəsi qeydə alınır. Sivilizasiya inkişaf edir, texnologiya inkişaf edir və bəs nə üçün ailə institutları bu qədər zəifləyir? Bax, bunu əməkdaşımız Hürrə Əliyeva araşdıracaq. Ailə qurmaq, iki fərqli nəslin birləşməsi, tanış olması, qohumluq bağları ilə bir-birinə bağlanması deməkdir. Hətta bəzən ailə qurmaq iki fərqli irqin, millətin və dilin qarışmasına da səbəb olur. Ailə qurmaq cəmiyyət binasını sıx və möhkəm halda davam etdirmək deməkdir. Binadan əlavə bir eyvan çıxarmaq deyil. Yeni ailə o binadakı alt mərtəbələrin üzərində durduğu kimi özündən sonrakı üst mərtəbələrə də təhəmmül etməlidir. Ailə təsəvvürünü tam qavraya bilməyən insan boşanma hüququnu da tam dərk edə bilməz. Ailənin müqəddəsliyi, aliliyi və məsuliyyətini başa düşən insan eyni zamanda boşanma hadisəsini cəmiyyətə vurulan zərbə kimi anlamalıdır. Bir boşanma hadisəsi ilə bir neçə nəfər zərər çəkir. Çox sayda mənfi və xoşa gəlməz nəticələr baş verir. Boşanma ailə problemləri və çətinlikləri çərçivəsində ən son atılan addım olmalıdır. Təəssüf ki, çox zaman ən birinci atılan addım olur. Ailə qurulduğu gündən hər bir insan öz kiçik dövlətini qorumağa çalışmalıdır. Bəs görəsən, ailə quran şəxslərin hamısı bu kiçik dövləti daima qoruya bilirmi? Çox təəssüf ki, bu heç də belə deyil. Ailənin möhkəm olub-olmamasının göstəricilərindən biri də boşanmalardır. Son illər bir çox dünya ölkələrində boşanmaların sayı getdikcə artmaqdadır. Elə Azərbaycanda da. Artıq statistikada açıqlanıb. Azərbaycanda son 10 ildə boşanmaların sayı 46% artıb. 2018-ci ilin 10 ay ərzində 50.882 evlənmə 12.396 boşanma qeydə alınıb. 2008-ci ildə ölkədə 79.964 evlilik, 7.933 boşanma qeydə alınıb. Yəni, boşanmanın evliliyə nisbəti 9,92% olub. 2018-ci ildə bu nisbət 24,36%-də yüksəlib. 10 il öncə hər qurulan 10 ailənin biri boşanma ilə nəticələnirdisə, bu il hər 4 ailənin biri boşanma ilə sonlanır. Qısacası, 10 ildə boşanma 146% artıb. Özümüz tanış olmamışıq, yəni qohumda ailə içində bəbədənçik görmüşəm. Yəni mənim razılığım olmadı, razılığımı da almayıblar. Yəni ki, öz istəklərinə elə bir ki, kartoşka soğan satarsan, bax, o formada hərəkət edib mənim atam. Analığımla qaynanamın arasında prinsip düşdü. O mübahisələr, onu dıq-dıq, döz-döz, dögül-sögül gəldi, bura çıxdı. Övladım oldu, özümüz də yola getməliyik. Tez-tez mübahisələrimiz olurdu, yəni yoldaşımın evə gec gəlməsi, dostları ilə məsələn çayxanalara getməsi. Yəni, mən elə bir qadınam ki, bunları qəbul eləyə bilmirdim. Müvafiq illərə görə boşanmanın evliliyə nisbətən artmasını da aydın görmək mümkündür. 2008-ci il 9,92%, 2009-cu il 9,97%, 2010-cu il 11,44%, 2011-ci il 12,19%, 2012-ci il 14,2%, 2013-cü il 14,23%, 2014-cü il 13,50%, 2015-ci il 18,55%, 2016-cı il 19,64%, 2017-ci il 23,6%, 2018-ci il 24,36%. Evliliyin sayı 2007-ci ildə 81.738-dən 2017-ci ildə 62.923-ədək, yəni 23,1% geriləyib. Boşanma isə 2008-ci ildə 7.933-dən 2017-ci ildə 14.514-ədək, yəni 83% yüksəlib. Təxminən 100 evlənənin 25-30% artıq ucun boşanır. Və burada əsas səbəblərdən də biri mənəvi dəyərlərin artıq arxa plana keçməsidir. Yəni tutaq ki, 20-30 il bundan öncə deməli keçmiş Sovet Respublikası olaraq Azərbaycanda tutaq ki, 30 il bundan öncə statistikanı biz qaldırsaq görərik ki, boşanmaların sayı indikindən çox çoxalıb. İnsanlar nə qədər müasirləşsə də, yeni texnologiyalar inkişaf etsə də, amma bütün bunlara baxmayaraq boşanma halları artır. Bugün texnologiyanı öyrənib onunla dil tapa bilən insan təəssüf ki, bir-biri ilə dil tapa bilmir.
Günlərlə, həftələrlə, hətta aylarla olan toy nişan hazırlıqları necə unudulur? Qovuşma həsrəti ilə keçən günlər, qovuşma anının xoş dəqiqələri, sevinç, fərəh və bütün bunlar necə dəyərsizləşir? Yeni övlad səadəti ailənin bağlarını daha da möhkəmləndirməkdənsə, niyə bağların zəifləməsi, boşalması və qopması halları çoxalır? Niyə boşanma hadisələrini tez-tez, hər həftə, bəzən hər gün eşidirik? Amma evlilik yubileylərinin keçirilməsini çox nadir hallar da eşidir, eşidəndə də təəccüblənirik. Psixi pozuntusu olan insanları ailə quranda öncədən fikirləşmək lazımdır ki, bunun gələcəkdə hər hansısa bir konflikt zamanı affektiv pozuntusu ola bilər, yəni affektiv bir pozuntu ola bilər. Belə olduğu təqdirdə o hətta anlaşıqlı şəkildə bu hadisəni törədə bilər, cinayəti törədə bilər və törətdikdən sonra da peşman ola bilər. Ekspertlər deyir ki, birgə yaşayış üçün insanlar bir-birinə uyğunlaşmalıdır. Uyğunlaşma olmayanda, yəni dünya görüşü, həyata baxış, əqidə, həyat haqqında düşüncələr, nigah quran şəxslər arasında bir-birini tamamlamırsa, bu problemlərə yol açır. Zərərli vərdişlərə alüdəçilik də boşanmanın səbəbləri sırasında yüksək faiz təşkil edir. Ailə daxili zorakılıq, qadın və kişinin həddindən artıq qısqanc olması, bir-birlərini həddən artıq nəzarətdə saxlamaları da boşanmalar zamanı əsas səbəb kimi göstərilir. Bu səbəblərin aradan qaldırması üçün əlbəttə ki, maarifləndirmə işləri aparır və bunun da gücləndirməsi üçün hər il bu layihələrimizin sayını artırırıq. Məsələn, əvvəllər biz kənd yerlərində, ali təhsil məsələlərində, hərbi hissələrdə, hər bir kontingentdə biz bu tədbirləri həyata keçiririk. Məsələn, bu il biz həmin tədbirləri iş yerlərində, yəni müxtəlif zavod və fabriklərində də keçirdirik. Yalnız bir şeyi bilək ki, boşanmanın qarşısını almaq öz əlimizdədir. Necə? Qurduğumuz xəyalların arxasınca qaçmamaq, var olanların dəyərini bilməklə. Hürü Əliyeva, Spoys.